Ukrayna azad olunmuş ərazilərin bərpası və mina təmizləmə işlərində Azərbaycanla qarşılıqlı əməkdaşlıq edəcək. Bu istiqamətdə birgə fəaliyyəti müzakirə etmək üçün Azərbaycanda səfərdə olan Ukrayna baş nazirinin müavini Aleksey Reznikov Ağdamda Real TV-yə müsahibəsində bildirib ki, minaların zərərsizləşdirilməsində təcrübə mübadiləsi nəzərdən keçirilir. Мой визит в Агдам первый, но я уверен не последний, и я уверен, что я приезжая сюда буду видеть эти Ağdım birinci səfərimdir, lakin əminəm ki, axırıncı deyil. Əminəm ki, bura yenidən gəldikdə dinamik dəyişirliyin şahidi olacağam. Əminəm ki, yoldan çıxıb sağa və sola gedə biləcəyik. Çünki o yerlər artıq minadan təmizlənmiş olacaq. Ukrayna və Azərbaycan çox yaxın və qardaş ölkələrdir. Bölüşdürə bilmədiyimiz heç nə yoxdur. Birlikdə görəcəyimiz işlər var. Bundan tamamilə əminəm. Ötən il Ukraynada parlamentində Məhs humanitar məqsədli minadan təmizləmə fəaliyyətinin nizamlanmasına dair qanun qəbul edildi. Yəqin ki, bizi izləyənlərin hamısı bilmir ki, həm hərbi məqsədli minalama, həm də minadan təmizləmə fəaliyyəti var, həm də humanitar məqsədli. Birincinin ikincisi ilə heç bir əlaqəsi yoxdur. Çünki müharibə başa çatdıqdan sonra torpaqları təmizləmək lazımdır ki, orada bərpa işləri görülsün, taxıl, üzüm və digər bitkilər əkilsin. Sizdə bu işlə 20 ildən artıqdır ki, məşğul olan milli qurum var. Bizdə isə belə bir agentlik hələ qurulacaq. Ancaq bizim dövlət xidmətində fövqəldə vəziyyətlə fəaliyyət üzrə çox ciddi təcrübəmiz var. Onun tərkibində istehkamçılar çalışır. Eyni zamanda sössüz ki orduda da. İndi isə bu fəaliyyətə lisenziya və ya şahadət verəcək. Beynahaq qurumlarla qarşılıqlı fəaliyyət göstərəcək milli qurumun yaradılmasına ehtiyac duyulur. Bu gün minadan təmizləmə işində beynahaq standartlar var. Buna Ukraynada da diqqət göstərirlər. Ukrayna ve Azerbaycan'ın bu işte sahip olduğu tecrübe, hatta bir sıra binahak tesisatlarında yoktu. Bugün bizim birçok fondumuz, humaniter meseleli, minadan temizleme faaliyetiyle meşgul olur. Но опыт, практически, который есть в Украине и который есть в Азербайджане, даже, я думаю, не все международные организации имеет. И сегодня у нас там много уже фондов приезжают и занимаются гуманитарным разминировыми. Они учатся, в том числе, на наших землях. Ukraynalı nümayəndə heyəti artıq gələcək əməkdaşlıq planları ilə bağlı bir neçə görüşdə keçirib. Я вчера обсуждал, кстати, с господином э-э Дываровым, министром экономики, в том числе ряд идей. Bu və digər məsələləri ötən gün yerə gəlmişkən iqtisadiyyat naziri cənab Cəpparovla da müzakirə etdim. Mən öz komandamı sizdə olan texnologiya parkı təcrübəsini müzakirə etmək üçün Azərbaycana göndərəcəm. Səfət edirəmsə, Azərbaycanda 5 belə park var. Biz də öz ekspertlerimizlə əsaslı işlər görürük. Bura eyni zamanda vergi gömrük əsaslı rejim daxilidir. Bu işdə qarşılıqlı təcrübələrdən istifadə edə bilərik. Bu həm bizim, həm də sizin üçün zərər görmüş bölgələrdə prioritet inkişaf ərazisidir. Ona görə də düşünürəm ki, texnologiya sahəsində də qarşılıqlı əlaqələrdən nailiyyət əldə edəcəyik. и Украина Взаимодействие интеллекта мы тоже сделаем серьезный прорыв. Я верю в новый технологический развитый Азербайджан и такой же Украину.